Şu idman xəbərini diqqətinizə çatdırırıq. Voleybolçular arasında yoldaşlıq görüşü keçirilib. Çıxış edənlər görüşün əhəmiyyəti barədə danışıb, iştirakçılara uğurlar arzulayıblar. Daha sonra mübarizəyə start verilib. Gənclər və İdman Nazirliyi ilə Voleybol Federasiyasının birgə təşkil etdikləri görüş Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyinə həsr olunub. Qarşılaşmada Şahbuz və Ordubad komandaları üz-üzə gəlib. Beş setlik maraqlı mübarizənin sonunda sevinən tərəf Şahbuzlular olub. Baxmayaraq ki, bu onlar üçün heç də asan olmayıb. İlk setdə 25-19 hesablı qələbənin ardından növbəti hissələrdə Ordubad voleybolçuları üstünlüyü ələ alıblar. 23-25, 18-25. Mübarizədən qopmayan Şahbuz komandası 25-21-lik nəticə ilə matçı tie-breakə daşıyıb. Həlledici setdə qazanılan 15-10 hesablı üstünlük görüşün yekun nəticəsini bəlli edib. Şahbuz 3, Ordubad 2. Hər iki komandaya federasiya tərəfindən voleybol topu hədiyyə olunub. Emil Səmədov, Rəşad Hüseynov, Xəbərlər.